Erol Grey ile Açık Dedikler. Yeni doğum sebebi, öz rahat palataları, doğuş salı, yeni doğulmuşlar otağı ve gayrı keş personeli ile hamile hanımların yolunu geçirir. Analar ve teyzeler hayatının en hoşbeh anı burada yaşıyor. Doğuş ve teyzeli ameliyatı, teşekkür mama ginekologlar, reanimatologlar tarafından atarlar. Aziz hamileler, kürtenizin sağlam olmasını, doğuşunuzun eziyetsiz, travmasız gitmeyi, yüz ise layık olduğunuz yeri vital doğum yerini seçin. Sabahınız hayırlı uğurlu olsun olarak tamaşaçılarımız. Her birinize sağlayan hoş geldik. Sağlık programında biz nelerden davranacağız? Dün başta hastalıklardı bugünkü mevzumuz. Dün başta hastalıkları halklardı. Bu hafta mevzumat elde edeceğiz. Ve sevgi için muayir, muayene ve muayice metodlarından da mevzumat vereceğiz size. Konağımızı tezgim edin. Konağımız Vital Klinika'nın imuni cerrahı Rüfet Nezir'si. Salamlıyorum Rüfet, hoş geldiniz. Ama Rüfet Bey, dün bahsede hastalıklarıyla bağlı sual vermemişten önce üniversite tamaşaçılarımız onu bildirdim ki, yani ki artık tanıdığınız Rüfet Bey, geçen hafta güzel laparoskopik ameliyatlarla bağlı mevzumat verdi. Ve bir deyim, öz başlı hastalıkları, özde olan problemlerle bağlı Rüfet Bey, ettiği laparoskopik ameliyatlardan sonra ümumiyyətlə, iki gündən sonra artıq insanlar normal həyatına, iş həyatına, sosial həyatına qayda gedir. Onu qeyd edim ki, Rüfət bəy savadlı, bacarıqlı bir cərrah olmağı ilə yanaşır. Əli də çox yüngüldür doğrudan. Çünki əməliyyatdan sonra demək olar ki, əməliyyatdan bir neçə saat sonra artıq ayağa durub insanlar özünü çox rahat hiss edir. Ona görə də öz daşlı xəstəliklərindən əziyyət çəkənlər heç düşünmədən, tərəddüd etmədən vital klinikaya müraciət edə bilərsiniz. Çünki doğrudan da vital klinika laparoskopik əməliyyatların icra olunduğu klinikalardandır və ümumiyyətlə laparoskopik əməliyyatlar dedikdə öz daşlı xəstəlikləri və o problemin laparoskopik üsulla icrası dedikdə də elə bir tədbə yada düşür. Çünki doğrudan da bu əməliyyatları peşəkarcasına yüksək səviyyədə icra edir. Ona görə də özünüzə heç əziyyət verməyin, bu belə deyim də ağrılara dözməyə artıq ehtiyac yoxdur. Nə də ki, qorxmayın, çünki bu əməliyyatları 15-20 dəqiqə ərzində vital klinikada Rüfət bəy ağrısız, kəssizsiz, acısız həyata keçirir və 2-3 gündən sonra, hətta səhərli gün belə siz normal həyatınıza qayıda bilirsiniz, hal-hazırda ekranlarda görürsünüz. Ünvan və əlaqə nömrələrini vital klinikanın laparoskopik cərrahi söhbətinə əminliklə özünüzü etibar edə bilərsiniz. Biz də başladıq və ilk sualım belə olacaq. Düz bağırsaq xəstəliklərinə hansı xəstəliklərə aiddir? Bir bundan danışsaq, buyurun. Bir dəfə düz bağırsaq xəstəliyi yeni əsrin xəstəliyi adlanır. Nə səbəbdən? Yəni, sürətlə gedən urbanizasiyona əlaqələr olur, yəni, işgəlləşməyə əlaqələr olaraq insanlarda həm həyat tərzində, həm fizik aktivliyində, hərəkətliyində, həm yemək tərzində dəyişikliklər baş verir. Yəni, istərsə demək, qidalanmada quru yeməklərdən uzaqlaşma, tez tələsik quru yeməklərdən istifadə etmək və yaxud daim olaraq daha çox uzun müddətli oturaq həyat sürmək, yəni fiziki aktivlikdən az olmaq, yəni bunlar hamısı sonda düz bağırsaq xəstəliyinin gətirib çıxarır. Ən çox yayılmış düz bağırsaq xəstəliklərinin üçün gəlib qeyd edərdim, hemoroidal düyünlər, düz bağırsaq çatı və sifilis. Bəli, babası, yəni belə deyə, babası son zamanların doğrudan da çox geniş yayılmış problemlərindədir və insanlara həddindən artıq ağrı, acı verən, diskomfort yəni yaşadan problemdir, xəstəlikdir. Bu insan necə deyə bilər ki, onda bu problem var, yoxdur? Babasıyla bu yazı saxlı bir basa saxlı qeyd olunur. Əsas üç əlaməti var, yəni buna üç triyada simptomu deyilir. Bir bağırsaqda ağrı, qaşınma hissi, bir bağırsaqdan spazmı və nəzir ifraz zamanı qan izlərinin qan olması.
Əslində bu qanla bağlı. Qanın olması çox mu təhlükəlidir? Yəni deyək ki, daha təhlükəsiz aşkarlayırmı? Yəni elə bir hallar da olur ki, hətta əməliyyat əməliyyatdan qorxub, əməliyyata qarşı bir qorxu hissi olub. Xəstə qan itirməyinə baxmayaraq, uzun müddətə bu xəstəyin əziyyət çəkməyinə baxmayaraq, gəlməyib, əməliyyata gəlməyib, müraciət eləməyib, özündə spor və yaxud utandığından asılı olaraq bir əsərlərdən xəstəyə müraciət eləmək istəmir, çəkinir və sonda öz özlüyündə əziyyət özü çəkib, qan itirmə davam edir və katastrofik bir rəqəmlər gəlir. Yəni bu halda biz məcbur olmuşuq xəstəni əməliyyatına bir hazırlayaq, bəzi hallarda hətta qan götürək, yerli olaraq qan dayandırıcı istədiyi görək, ondan sonra artıq əməliyyat edəcək. Yəni bir olaraq ki, sadə bölüdə xəstə müraciət edəsən, yəni onun qan göstəriciləri bizə imkan etsin ki, vaxtı-vaxtında əməliyyat edəcək. Bəli, yəni ki, belə, babasin vaxtda onun ağırlaşmaları ola bilər, yəni gec müraciət olunduqda. Gec müraciətdə dediyiniz kimi ondan asılıdır ki, onlar yəqin ki, babasinin əməliyyatından, müalicəsindən qorxurlar. Amma, hörmətli tamaşaçılarımız, bu problemi əsasən əziyyət çəkərlər. Biz bir anda babasin və ya anal çatın müalicəsində istifadə olunan müasir metodlardan bizə əlifədə məlumat verəcək. Müasir metodlarda bildiyim qədər çok ağrısız yani bir metodlardır. Bunu da daha şahit vaxtı. Ama belə deyək də, bizim görüntülər də var. Eğer sesler ne kadar görüntülər üzerinde daha şahit, buyurun. Qeyd etdiyimiz kimi, ən çox yayılan xəstələrdən biri düz bağırsaq çatıdır, anal çat deyilir. Yəni, düz bağırsaq daxili qıçqasında, sözlü qıçqasında dediyimiz kimi, qidanın zərurunu pozulması, zərərli maddələrin altyazı olmalısın, zərurlu tutulsuz qıdalardan çox istifadə etməkdən məqsəs olaraq xəstələrdə düz bağırsaq daxili qıçqasında bir çat əmələ gəlir. Nəcisin bərk olması səbəbindən düz bağırsağın, bir israr zamanı düz bağırsağın sevilir çıxarın, daxili qatının zil olması, sonradan onsa zil olmasına qatı çıxardır. Yəni, bu özündə düz bağırsağda bir çat əməl edəkdir və uzun müddətli əgər proses olduqda isə çat genişlənir, böyük bir defekt əmələ gəlir. Hətta daimi olaraq düz bağırsaq nariyasında əziyyət çəkir, şikayətləri olur. Dediyimiz kimi, yəni qan itirmə, sütülümüzə də ağrı hissi, daimi olaraq ağrı hissindən yaşayır, məcbur olur və hətta belə də təhsil əslərdə nəcis itirazından qorxu, yəni suayət edilməkdən qorxu istəyətlə gəlir. Yəni, bu da rəzəyə qədər gəlib çıxır. Digər isə həmin nariyədə yerli intihabın, yəni yerli dəyişikliyin fonunda olaraq spazm verir, düz bağırsağın sütülümüzə spazm verir və bu öz özlüyündə xəstəliyi bir qədər də ağırlaşdırır. Yəni də dediyimiz kimi, bu ağrılar dözməyə bir ehtiyac yoxdur. Xəstəlik çox qısa müddətdə qısa bir əməliyyat ehtiyacı var, qısa müddətdə əməliyyat ehtiyacı var. Xəstə narkoz vasitəsilə, sinal narkoz vasitəsilə heç bir ağrı istəmədən əməliyyat olunur və əməliyyat zamanı da qısa qeydiyyətimiz kimi qısa çəkir və dediyimiz həmin spazm olan hissə çözülür. Saf hissəsi zərərlənmiş toxuma hissəsi, zərərlənmiş sahət toxuma, sağlam toxuma səbəbinə qədər götürülür və əməliyyat sonunda bitirilir. Yəni, əməliyyat çox qısa bir müddətdə insan sağalır, qan itirmədən xilas olur. Bu, dediyiniz üsulun adı nə idi? Buna qan sintezinə deyirlər. Yəni, bir etdiyimiz kimi daxili xarici sintezin bu hissədən kəsilir, yan tərəfdən. Və spazm ağrıdan qaldırılaraq, sonradan həmin o çap hissəsini zədələnmiş toxuma hissəsi olaraq o da götürülür və xəstəlik bir qədər yox olur. Başqa üsul varmı yoxsa? Hal-hazırda ən
muhasebe usul bu sayılır. Bir de beni bir sual verin ki bu usullar istenme stajyada yani babasının her stajyasına ameliyat etmek için bir yasa mıdır? Hastaya hasta muradı ettikten sonra yerli iltihabın götürülmesi meselesine bir muayene yazdı. Muayene müddeti 56 gün yani 3 ay kadar kalır. Həmin dərmanlar vasitə. Əgər dərmanlar zar verirsə, sağalma gedirsə, heçən dövür, əlbəttə ki. Yəni, çəkdən çoxasın dövür. Sağalma gedirsə, əməli ihtiyac olur. Fiyonatası dövdü, deyilirdi ki, artıq səmanı rümləri yüngülətinə gedir. Və xəstə bundan sonra həyatı boyu. Həmin orada da cilbi aşağıda da yiyən qidalardan uzaq olur. Badarlı çoxlu aktivlik. Aktif hayata keçir və qidalardan keçirilir. Yəni o insanın özündən asılıdır. Demək ki, erkən fazalarda müraciət etsə həkimə, hətta siz onları dərman preparatları ilə cərrahi etmədən müalicə edə bilərsiniz. Amma mütləq, yəni artıq deyək ki, müraciət etdilər və siz müayinə etdikdən sonra yox, siz artıq mütləq əməliyyat olunmalısınız. Hansı durumlarda deyirsiniz, yəni hansı hallarda? Göstəricilər nələrdir? Artıq siz deyirik ki, ağırlaşmış bir neçə müddət məsələ bundan əziyyət çəkirsə, artıq orada, belə deyək, bu anti proses, yəni uzun müddətli prosesdirsə və şeyli qısası artıq dərin zədələnmə prosesinin nəticəsində, dərin zədələnmə nəticədə burada artıq müalicənin etmək istəyir. Mümkün olur. Və elə tamaşaçılarımızın nəzərinə babasizdən, anal çapdan və digər bir bağırsaq xəstəliklərinə əziyyət çəkənlərin nəzərinə siz də Vital Klinikaya Rüfəq bəyə bu xəstəliklərlə bağlı müraciət edə bilərsiniz. Çünki çox qısal müddət ərzində sizi babasil olsun, analçak olsun, digər bir bağırsaq xəstəlikləri olsun ən müasir üsullarla müalicə edib sizin canınızı bir dəfəniz bu xəstəliklərdən qurtaracaq. Doğrudan da əminliklə Vital Klinikaya müraciət edə bilərsiniz. Bir de qeyd etmək istəyirəm. Bəzən xanımlarınız, xüsusən də xanımlarda bu xəstəliklər daha çox rast gəlinir. Xanımlar kişi cərrahlara müraciət etməkdən çəkinirlər. Hətta müalicələr üçün də getməyə təbii ki, getmirlər. Ona görə Vital Klinikada xüsusi olaraq qadınlar üçün qadın həkimlər var, cərrahlar var, traktoluqlar var ki, sizi nəzərə alaraq həkim xanımlarınız. Sizin üçün yenə də müasir üsullarla həm müalicələr, medikamentoz müalicələr, yəni dərmanlarla, həm də cərrahi müalicələri də məhz qadın cərrahlar, traktoluqlar icra edirlər. Heç utanmayın, heç çəkinməyin, müraciət edən Vital Klinikaya və ağrısız, əziyyətsiz, konfort həyatı nə olduğunu biləcəksiniz. Ona görə özünüzü bu cür ağrılara məhsus etməyin düşünürəm ki. Və biz davam edirik. Və belə deyək, bunun yaranmaması üçün, babasının həmişə, yəni, belə deyirik de ki, hər hansı bir xəstəliyin profilaktikasını etmək, ondan qorunmaq daha rahatdır. Və ya ki, xəstələri bir həkimə getmək, onun da həkimə getmək, heç kəs, yəni, belə deyək, gecikir, getmir. Nə etmək lazım ki, bu yaranmasın? Yəni, yenə deyirik ki, qidalama tarzını keçirmək, həyat tarzını daha çox aktiv keçirmək və zərərli qidalardan uzaq olmaq. Uzaq olmaq, aktiv həyat tarzı keçirmək. Və bir növə, yəni öncəki əməliyyatları və indiki əməliyyatları müqayət edək. Düzdür, siz müasir müalicəni bizə təqdim etmək. Amma yəni, insanlar qorxurlar, bilirsiniz ki, babasının var, gedir əməliyyat olunacaq, çox qorxurlar. Amma indi deyil yoxsa fərqlidir, üsula fərqlidir. Yəni bir müqayət edək və tamaşaçılarımız belki o zaman daha da yaxşı yəni, anlayanlar ki, müqayətləri müqayətləri düğünlər üzərində aparmaq istəyirdim. Duyub alsanız müqayətləri düğünləri. Demək ki, anlayış edək, nədən ibarətdir? Sən özünü de bir göstərir. Duyub alsanın daxil iştirasında, bizimiz o sevdik iştirasında, sevdik altı binalar mövcuddur. Həmin binalarda şişmələr baş verir, genişlənir, görünür bulunur genalarda. Hemoroidal düyünlər xarici və daxil oladılar. Orada xarici düyünün şişməsi prosesi olur. Bu da yenə də qidalanma tərzi, həyat tərzi və zərərli qidalardan istifadə olmasına görədir. Yəni, hemoroidal düyünün əmələ gəlməsini göstərir şəkildə. Daxilə düyündə daxili düyünlər, qeyd olunan xarici düyünlər və
Sahte düğünlerin derecelerine uygun olarak bir nefis derecesi değil oldu. Yani birinci için derecesi, havalıda için derece formatı. Yani için derece neden bayattı? Nezif ihtiyacı zamanı düğün kaybetti. Yani sonradan ise özü dahile çekti. İkinci derecede artık düğün o derece büyüyor ki nezif ihtiyacından sonra daratma olur ve düğün özü dahile çekebilir. Yalnız da sahiden bir tercih nefesini kesebilir. Dördüncü derecede artık ise düğün yani sparize kalır, dahile kesmez, bana... Artık burada cerrahi bir lazım. Mesela bunu diyeyim, hastanın birinci için derecede olan yani hekimin müracaat etmesi mali halde olur. Hasta yalnızca üçüncü, dördüncü derecede ağrımlı derecesinin de gelip müracaat edilir ve burada mutlaka artık cerrahi muayene istifade olur. Cerrahi muayeneden bir insan nefeslerden artık bir ederdim. Yani çekmişte bir ifade olunan düğünlerin sakla bağlanması, düğünlerin kötü hissetmeyen, yani, son hissetinde sakla düğünlenmesi, dikilmesi daha az ifade olunan hal arası dövrede. Biz daha çok klinikada nidaflı aparatı bir aparatı, o vasıtasıyla ifade olunur. Yani bu aparattan sonra yılda var donatma gibi olunmur. Ameliyat tam bunda var donatma çekti. Ve düğün hemen bir ligatı aparatın vasıtasıyla donatma götürülür. Hem aparatın imkanları bile onu imkan verir ki eserlik ameliyat çok kısa bir müddette olur ve donatma olmuyor. Donatma olmadığına göre de bir fen rahat üstleyip ameliyatı kesin sonlandırabilir. Ama tabii ki yani ameliyattan sonraki dövür var. Mesela ondan da çok korkuyorlar ki ameliyattan sonra ağrılarım olacak mı? Mesela çünkü büyük bayra çıkanlar, dikkatli attı zamanı ağrılar olacak mı? Yani rehabilitasyon nece geçer? Nece geçer? Rehabilitasyon dövürü bu hastalık rehabilitasyon dövürü zamanı olan ağrılar hastalık dövürü kesici ağrılar kadar olur. Yani onun artık olmuyor. Sadece olarak için nezik korkusu var, böyle için nezik fazla korkusu var hastalarda. Onu da müeyyen tahrizlerle, tahrizlerle onu da aradan kaldırılır. Yani hasta ile bir eziyet çekin. Yani hemen olunmamış kimi ağrılar olur, o da kısa müddetli. Yani böyle bir şey yapsa çekir, eziyet çekin. Yani ondan sonra tamamıyla da hastalığından canlı tutar. Aslında doğrudan da yani babasından eziyet çekenler yani bilirler o ağrıların ne olduğunu ve artı uzun müddet illerle bu ağrılara dövülmezse ameliyattan sonra da bu sefer de dedik ki ağrılar o derecede olmuş çünkü olsun da yani babasit oldukta olan ağrılardan veya yani ağır olmuş. Ona göre bir daha dedim ki işte bu ağrılara dövülmezsin etmeyin ve gidin babasinde çok kısa müddette ağrısız, sessiz, galsız canınızı kurtarır gibi. Bir nefes muhafet nefesine sıfır olmadığı için yani bu nasıl bir terapi? Yani benim lazerinden, hemen hem azal düğünlerinin yandırılması mı diyeyim? Rezil foton durumları yüksürlerle yandırılması diyeyim. Burada yani de bunlar hamsi ilçen dövrede sıfır olmalı. Yani bu foton kabiliyatlarıyla, benim burun işleri kabiliyatlarıyla düğün ile bilinçin derece olduğu artık yandırılır ve yani bu çok muhafif. Yani aslında bile değil. Rüfet seni bir mesaj verip bırakmak dilemez ki ilkin dövürlerde gelseniz ameliyatınız çok rahat geçecek. Yani tam konforlu test ama çok gecikmiş fazla müracaat edende yani yine de muhafif bir sorunan olur. Ama bakın yine de bir fark var. He? Rüfet yok, evet. Yani yine de bir sürü en muhafif sağlam patoloji de sıfırda olan bir dakika aparatından klinik adı sıfırda olmuyor. Çünkü sıfırda olmak hemen aparat zaman dediğimiz gibi yandırılma prosesi öyle gidiyor ki hem etraf dokumalara zarar minimum olur. Yani teknik şokun etraf dokumalara ötürülmesi minimum olur. Bu ne demeydi? Elbette zamanlarda istifade etmiş tarzı kabiliyatlar vasıtasıyla dokuma daha çok yanar. Etrafa daha çok ötürülmesi ve sonradan öz kasarların daha çok gösterir. Yani bu neyle gösterir? Ağrıların çok olması ve büyük şikayetler yani stüdyo sistemlerinin pozuntuları olabilir. Yalnız ligatlı aparatında ise bunlar iki yöntemde de denilir. Sebebi de ondan ibaret ki hemen bu ligatlı aparatının etrafa etkili yayılması 15 fayda kadar yani öyle bir derin yandırıcı hissi gelmiş. Ve skin tarar zararı minimum indiğine göre düzülür
başlattım. Bir de kısım tatlılardan da almışlar. Babasından da almıştık. Bir de var analçaklı. Onlar yani babası ve analçak mütlak mı diye demiş aydın. Onlar da mütlak değil. Yani bir bazıları biz üçten geldik. Yani üçüncü en çok yağlı kapıları geldiler. Bu nereden ibaretti? Bir bağışlarla tarzı böyle kullanışlarla tarzından bir arazi olur. Yani ister istemez bir ülkeyse biz bağışlardan sanal bağışlarla tarzı olur ve daim olarak kanalı ilkaplaştır. Ve hastada hastanın şikayetlerine en başlıyor. Hasta daim olarak bir bağışa etrafında elinde akıntının olduğunu bildirir. Yani hasta bundan çok acısıdır. Bize ben itaat etmeye başlamıştım. Hasta daim olarak defamaz olan adamlar yani çok acı ettiklerini bildirdiler. Diyorlar ki olan namazın ne derece bulara çıkması ettiğini yani düzgün olup olmalarını bildirdiler. Çünkü ister istemez organizmde daim olarak bir infeksiyon olacağı var. Yani bunu böyle hastalar daha çok tez müracaat edip hastalığın canlarını kurtarırlar. Evet. Yani daimi o prosedürü daim olarak üzerinde itirazın olması. Bazı insanlar ise o da üzerinde itirazın olur ki daim olarak alt baltada bir patlak edilir. Yani bezin gezdirmesine etmemesi olur. Evet. Bu yine de dediğimiz için çok kısa bir zamanda en yakın şeklini yine yani bu aslında anılaşmalarıdır ki, anal çap olduqda, babasil olduqda, orada infeksiya ocağı yaralı ve itirazatlar olur. Bunun için de her tarafı insanlara maneçilik törədir. Ona göre de yine de deyirdirəm ki, gec qoşulardır, ötürümdə gec qoşulan homoseksual bir nəzərə bir daha çatırım ki, yani bu cür babasilin törətdiyi ağrı, acil, diskomfort hallarına dözməyə ihtiyac yoxdur. Çünkü vital klinika sizlerin laparoskopik cerrahi bölümündə bu cür əməliyyatların ağrısız, kəsiksiz, müasir üsullarla müalicəsini təklif edib və əminliklə vital klinikaya və vital bölü müradiyyat edə bilərsiniz. Birinci, çox qısa müddətdə həm əməliyyat keçəcək, həm də ziyadət artanız mümkün olacaqdır. Və davam edək, Rizad bəy, belə deyək, əgər müalicə olunmazsa bu insanları nə gözləyir? Diğer bilgilerde gecikliğiniz gibi yani ağırlaşmalar. Can ötürme ağırlaşması, kan ağırlığı, yatıp sağdır elbette ki gecikliğiniz gibi. Güçler formalaştı, daim olarak ürün itibarı, temperatür olmalı, organizm ister sınav bir infeksiyon ozanı olmalı, diğer organlara kesilme korkusu. Burada növbette bir daha üstün infeksiyonların kopulmasına şerayet yaradır. Yani bunlar öz özünde de boşa gelmek ağırlaşmaların başlamalar. Aydınlığı da çatın çok kısaca çatın ameliyatsız müacaat var mı yoksa mütlak ameliyat olur mu? Bu artık ameliyat yani bak bu bir mənalı şekilde çat varsa ameliyat olmalısınız. Ve benim çok da teşekkürümü bildirirəm geldiğiniz için. Yönetim tamaşaçılarımız bir daha hatırladım ki donağımız Vital Klinikanın immuni cerrahı Rifat Nəzirov idi. Rifat Bey, hürmetli tamaşaçılarımız, laparoskopik ameliyatların istənilən növüylə bu əksusən də öz başını dedirtmək istəyirəm ki, qısa müddətdə, əgər bu gün vital klinikaya getsəniz ki, ödümdə problem var, hələ bu gün bu saat sizi əməliyyat edə bilər, axşamsı, axşama istəsiniz artıq sağlam bir insan olacaqsınız və o ağrılardan azad olacaqsınız. Həmçinin bugünkü növümüzla bağlı babasının müalicəsində ən yeni müasir metodlar nələrdirsə, o vital klinikada icra olunur, Rüsəz Bey tərəfindən icra olunur, qorxmadan əminliklə gedə bilərsiniz. Belə proqramımız sona çatdı, mən bir daha Rüsəz Bey təşəkkürünü bildirirəm gəldiyim üçün. Xatırladım, qonağımız vital klinikanın ümumi cərrahı Rüsəz Nəzirov idi və sonda təbii ki, geyiminə görə 8-ci mikrorayında yerləşən Lady Sarın mağazasına təşəkkürünü bildirirəm. Yenilən görüşmək ümidiyle hələlik. Vital klinikada ağırsız, Thank you.
Eləcə də unutmadıqlarınız. İzlədikləriniz. Hətta izləmədikləriniz.